Dədə salam. Nə tərsiz? Mən indi bax burada Azərin yaralandığı yerdəyəm. Burdan torpaq da götürdüm, daş da götürdüm. Bir nişanə kimi sizə qazağı da Aqsafə də gətirəcəm. Siz burada olmusunuz? Yox. Hə, müdafiə belə nazirə yazıb sizi bura gətirə bilərik inşallah. Düz buradayıq. Bütün hər şeyi çəkdik. Onunla bir yerdə olan Qurban Qurbanov var. Onu da gətirdik. Çəkiliş eləyirik. Bir yer var Azərə. O şəkilini qoyublar. O sərhəd var. Onu da çəkdiniz mi? Düz buradayıq. Düz o şəkilin yanındayıq. Küçənin... Yox, Azərə qoyulan yox. Hə. O yaralandığı yer demirəm mən. Haran deyirsiniz? Başqa bir yerdə o bilirlər onlar. Hə. Orada o yüksəklik var. Orada Ermənistan, İran, Azərbaycanın sərhədi var, yüksəklik var. Orada Azərə abidə qovlar, şey qovlar. Şəkil? Qurban, atası deyir ki, orada bir yüksəklikdə Azərin şəkilini də qoyublar. O da haradır? Ağbənd qəsəbəsidir. Ağbənd qəsəbəsidir. Salam, Nazim dayı, necəsiz? Salam, amarınız, necəsiz? Sağ olun, siz yaxşı olun, Nazim dayı. Yaxşı olasınız. Sağ olun. Şəkili deyirsiniz, Nazim dayı? Bəli. O yüksək hündür bir yer var zirvədən, orada Azərə şey qoyublar, abidə baton bir şey qoyublar. Hə, bildim. Çox güman ki, üç... Onu göndərərəm burazdan. Hə, çox güman ki, üç nöqtədə olacaq o. Yaxındır bura. Sən göndərə bilirsən mi? Sən istəyirsiniz, onu göndərirsin. Bizdə indi burada Wi-Fi yoxdur, xət yoxdur. Yaxşı. Siz göndərin, hərbi sizə gələndə bəlkə şey olar. O dediyiniz başqa yer, uzaqdadır orada. Uzaqdadır. Uzaqdadır. Naxçıvan Mehri yolunun üstündədir. Mehri 3.6. Yox, burdan uzaqdadır. Mən indi Xudafərinə gedəcəm, burdan uzaqdadır. O bayraq astığı yerə gedəcək indi. Sonra şəkil olduğu yerə bir də Xudafərinə gedəcək. O dediyiniz yer burdan çox uzaqdadır. Ağbənd qəsəbəsindədir. Onun bəlkə şəkil. Yoluna gedəndə. O şəkili varsa şəkilini verə bilərəm. Çünki biz uca burdan çıxmalıyıq, bugün çatdıra bilməyəcəm. Hələ Xudafərinə gedək çataq, axşama uca burdan çıxacaq. Onu göndərərəm sizə. Yaxşı. Yaxşı. Yaxşı, dayı. Oldu, sağ olun. Hələlik, sağ oldu, olun. Oldu, sağ olun, dayı, sağ olun. Belə, gedək. Çox anlardadır. Haradadır, harada qədər? Buradan gedən sonunları. Allah baxırım. Ha, buradan haradan gedildi, bu tərəfdən, bu tərəfdən? Bu tərəfdən gedəcək. Yox, çatdıra bilməyəcək onu. Yoxsa 2 saat yarım oxuyamayacaq. Oo, yox, çatdıra bilməyəcək onu.